Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon, Mərkəzləşdirilmiş Kitabxana Sisteminin 8 saylı filialı Müsüzsü Kitabxanasının kitabxanacısı Ramilə İsrailova. Mən sizə direktor, pedagog, xalq artisti Rafiq Hüseynovdan bəhs edəcəyəm. Rafiq Hüseynov 1946-cı ildə Şuşa şəhərində anadan olub. Şuşada doğulan Rafiq Bakıda, İçəri şəhərdə yaşayırmış. Atasını erkən yaşlarında itirir. Anası onu və bacısını çox çətinliklə böyüdür. Orta məktəbi bitirdikdən sonra şərqşünas olmaq istəyən Rafiq bu arzusuna çata bilmir. Ailə vəziyyəti ağır olan 17 yaşlı Rafiq iş tapmaq üçün Azərbaycan televiziyasına gəlir. Yalandan televiziyaya vurğun olduğunu söyləyir. Nə iş versəniz işləyəcəyəm deyir və onu işıqçı işinə götürürlər. 2 il Azərbaycan televiziyasında işıqçı kimi çalışır. Sonradan onu direktorlar müsabiqəsinə dəvət edirlər. Müsabiqədən keçən Rafiq Hüseynov 1966-cı ildə dekabrda ilk dəfə direktor kimi efirə çıxır. Rafiq öz səsi ilə tamaşaçıların sevimlisinə çevrilir. Fəaliyyəti dövründə Moskvanın ali dərəcəli direktoru səviyyəsinə kimi yüksəlir. Rafiq Hüseynov bir müddət Azərbaycan televiziyasının sədr mavini vəzifəsində də çalışmağa nail olur. Rafiq Hüseynov bir çox filmlərdə də rol almışdır. Rafiq Hüseynov 26 oktyabr 2017-ci ildə Almaniyada dünyasını dəyişir. 2 noyabr 2017-ci ildə cənazəsi Almaniyadan Bakıya gəlir. 3 noyabr 2017-ci ildə Rəşid Beybutov adına Azərbaycan Dövlət Mahnı Teatrında baş tutan vida mərasimindən sonra Yasamal qəbirsanlığında dəfin olunur. Allah rəhmət eləsin.